Salam. Bugün en təqaüdlü universitetler seriyamızdan ikinci videonu çekerik. Bugün size MIT Üniversitesi hakkında danışacağım. Yani Massachusetts Institute of Technology, Boston'da yerleşen bir dünya reytingli üniversitelerden biridir. Bugün MIT'nin təqaüd sistemi biraz başka üniversitelere bakanda farklıdır. Çünkü MIT böyle bir sisteme inanır. MIT ihtiyacı olan, MIT'ye kabul olabilen ve ihtiyacı olan her bir tələbənin maliyyəsini halletmeye çalışır. Bu ne demektir? Yani MIT'ye giren her bir tələbə ihtiyaç təqaüdüne göre, yani ne kadar aile geliri var, ne kadar imkanı çatmır MIT'de oxumağa, onu karşılayır. Yani bir növ sizə istədiyiniz yaşam təqaüdünün hamısını verir. Xüsusilə beynəlxalq tələbələr üçün bunu çox böyük bir şəkildə həll etməyə çalışır. Yəni Amerikadan fərqli olaraq beynəlxalq tələbələrin təqaüd yəni mali imkanları daha azdır. Bir çox tələbə çox bacarıqlıdır, amma MIT-də oxuyacaq bir tələbədir, amma orada ödəyəcək məbləğlərə yetərli qədər maliyyəsi yoxdur. MIT bunu başa düşərək, yani her bir tələbənin ehtiyaclarını anlayarak onlara değer verir ve kabul olan her bir tələbiyə maliyyə köməyi sözü verir. MIT'nin o zaman yani söyleyebilirsiniz ki yani herkes MIT'ye kabul olsun, herkes de maliye alsın ne kadar asan bir şeydir. Hayır, MIT'nin kabul sistemi bizim düşündüğümüz gibi çok asan bir proses değil. Aslında rahat prosesdir ama asan proses değil. MIT'nin kabul sistemi çok robust sistemi üzerinde işliyor. Yani robust kabul planı var. Yani MIT sadece IELTS'dan, TOEFL'dan 100 yıl, SAT'den 1600 yıl, atestat kıymetlerin 5 olsun, gel MIT'ye gir diye bir sistemi yoktu. Aslında bu yıl ümumiyyətlə MIT, SAT skorlarını çok güçlü signal kimi kabul edilmir. Yani SAT skorunuz olabilir ama olmayanı kabul olabilir. Bunun için müəyyən kabul programı var ve bu programa yaxşı hazırlaşıb MIT'ye kabul olup təqaüd imkanını elde edebilirsiniz. MIT'nin bir növ kabulü çətin, təqaüdü asandır. Yani belə deyə bilərik. Çünkü kabul olduğunuzda avtomatik təqaüdə layık görülürsünüz, ehtiyacınıza göre təqaüd elde edirsiniz. MIT'nin kabulü için neler lazımdır? MIT bilirsiniz, texnologiya üzrə, biznes üzrə, din üzrə, bir çox sahələr üzrə, fakülteler üzrə dünyanın en reytingli universitetleridir. MIT'da oxuyan tələbələr onsuz bitirmədən öncə iş tapırlar. Yəni şirkətlər özləri MIT'nin bacarıqlı tələbələrinə işlər təklif edirlər. Onlarla görüşürlər, onları könüllü olaraq işlərinə dəvət edirlər. MIT'ye girdiniz, hayatınız bir növ bir çox məsələlərdə həll edilmiş sayılır. Yəni siz MIT'de oxuyursunuz, qalan işleri şirkətlər, MIT, ölkə sizin üçün həll edir. Yəni MIT'de yaxşı oxuyan tələbə inanmıram ki, hansısa yaxşı şirkətə öncədən başlamamış olsun. Yəni bir növ şirkətlər MIT'de tələbələr arasında yarışır. Yəni hansı tələbəni kim əldə edəcək yarışmasına girirlər. Çünki MIT'de oxuyan tələbələrə hər bir şirkətin ehtiyacı var. MIT'ye kabul için əsasən nelerə diqqət etmək lazımdır? Tabii ki MIT'ye kabul olmaq için birinci növbədə ingilis dili bazanda çok yaxşı olmalıdır. Bunu həm CELT High School'da oxuyaraq həll edə bilərsiniz, Native Like English, eyni zamanda TOEFL'dan 100'ün üstündə və IELTS 75'in üstündə bal yığaraq MIT'ye rahat kabul ingilis dili tərəfini həll etmiş olursunuz. İkinci, MIT sizdən bundan əlavə matematika bacarılarınızı da istəyir. Yəni, biraz dünyəvi matematika, ingilis dilində matematika çox önəmlidir, xüsusilə yəni CELT High School'da Amerikan matematikası və ya İngiltərə matematikasını keçərək MIT'də ən üst səviyyədə matematik məsələnizi de tamamlamış olursunuz. MIT'nin başqa bir gözləntisi sizdən biraz tarixi, biraz da sosial elmləri bilmənizi istəyir, amma MIT'nin 3 əsas vurğusu var. Təbii ki, ingilis dili birinci növbədə yaxşı olmalıdır. Çox ətraflı olmalıdır, 4 sahədən çox güclü olmalısınız. İkincisi, matematik bazanız məktəb səviyyəsi və biraz da ali məktəb səviyyəsində olmalıdır.
Üçüncüsü science, yani biyoloji, kimya, fizikadan da MIT sistem bir bazı tersli gözlüyor. Yani nece bazı tersli gözlüyor? MIT sistem gözlemiyor. Siz kimyanın üniversite seviyesinde bilin, biyolojinin üniversite seviyesinde bilin ama orta mektep seviyesinde bilin. Yani bu bilgi bir növ atıstattan kıymet alarak değil, beynəlxalq fənlərdən keçərək sübut edə bilərsiniz. Yəni bunu ingilis dilində Seyid High School-da keçə bilərsiniz, ya da ki, xarici məktəblərin birində keçə bilərsiniz və s. Yəni bir çox yollar var, amma bunların hamısında Seyid High School-da bir növ həllənmiş ola bilirsiniz. Yəni bunu da tamamlayaraq MIT-yə müraciət işiniz, yəni texniki baxış tərəfi hazırlanmış olur. Yəni ingilisiniz var, fənlərdən yaxşı biliyiniz var, matematikanız var, MIT-yə müraciət etmək mümkündür. Amma ikinci etap var. İkinci etap nədən ibarətdir? MIT-də yəni motivasiya məktubunuzdur, ideyanızdır, bunu həyata keçirmə şəklinizdir, ekstra-kurrikular aktivitlərinizdir, idmandır, yaradıcılıqdır və s. və s. sahələr ikinci etapdır. Yəni birinci etapı tamamladınız, yəni ilkin lazım olan fənlər ya da SAT-iniz varsa SAT, TOEFL, bunları tamamladınız, Seyid High School'dan diploma aldınız, bunlar tamam. İkinci etap ekstra curricular aktivitler, bunlar da tamamlandı. Ondan sonra müraciət yani hissəsinə gəlirik. Müraciət edildi, bütün işler tamam, ərizələr tamam, göndərildi. Qalan iş qalır MIT qərar verdikdən sonra, yəni MIT'nin iki normal müraciət sistemi var. Birincisi noyabrın 1-i başlayır, daha doğrusu 1-i bitir. Yəni biz buna öylə admission, yəni erkən qəbul deyirik. Yəni bu sahədə yəni bir növ hər şeyiniz hazırdırsa, noyabrın 1-i MIT-yə müraciət edə bilərsiniz və normalda yanvar-fevral kimi qəbullarınız hazır olur. MIT noyabrın 1-də müraciət edəndən sonra təbii ki, bunun müsahibəsi olur, yoxlaması olur. Yəni MIT sizə zadə sənədləri göndərən, biz baxacağıq, qəbul edəcəyik. Belə bir şey deyil, MIT sizi yoxlayır. Yəni ideyanızı siz yazmışsınız, yazdığınız ideyada nə qədər bacarılısınız, ümumiyyətlə fikirləriniz nə yerdədir? MIT sizdən bir növ söhbət edir, yəni sizi anlamaq üçün sizinlə də daha çox söhbət edəmək, siz müsahibələr 30 dəqiqə, 1 saat çəkir. Yəni bu sahəyə hazır olmaq lazım olur. Təbii ki, müraciətdən sonraki etap, əgər ərizə qəbulunuz ikinci sahəyə keçirsə, sizə müraciət üçün bir tarix göndərilir və siz bu tarixə, yəni ya bizdə ya da ki, özünüz intensiv şəkildə hazırlaşırsınız. Yəni müsahibə necə olacaq? Bir neçə müsahibə variantlarından istifadə edirsiniz. Yəni orada süni lazım deyil, amma texniki tərəflərdə həll etmək lazımdır ki, müsahibəyə hazır olasınız. İdeyalarınızı daha yaxşı ifadə edə biləsiniz, ideyalarınızı daha yaxşı çatdırasınız. Bu etapdan keçəndən sonra ekstra bir imtihan istəmirsə MIT sizə qəbul təklifi göndərir. Qəbul təklifi göndərəndən sonra qalan işlər maliyyə məsələləri, yəni ehtiyac bursuna görə siz gəlirinizi göstərirsiniz, ailə vəziyyətinizi göstərirsiniz və s. Ondan sonra qalan işlər artıq texniki tərəfdən həll olunması olan işlərdir. Bununla da MIT qəbulunuz tamamlanmış olur. Yəni MIT qəbulu standart olaraq çox asan deyil, çox seçicidir, amma MIT bir şeyə önəm verir. Sizin SAT-iniz var ya da yoxdur. Önəmli deyil. MIT-nin təbii ki, ingilis dili önəmlidir, çünki oxumaq üçün məcbur yaxşı ingilisiniz olmalıdır. Beynəlxalq fənlər önəmlidir, yəni bazı təhsiliniz olmalıdır. Yoxsa MIT-də zaten bir gündən çox oxuya bilməlisiniz. Amma seçimdə biri sizdən çox SAT toplayıb, biri sizdən çox TOEFL toplayıb. Bunlar var, onlar qəbul oldu, siz qəbul. Yox, MIT belə bir standart qəbul sistemi həyata keçirmir. MIT elə bir qəbul standart qəbul sistemi həyata keçirsəydi, zaten bu qədər nə təqaid verə bilərdi, nə də bacarıqlı tələbələri özünə cəlb edə bilərdi. MIT-nin gücü hər tələbəni tanımaqdır, hər tələbəni müsahibə eləmək, yəni seçdiyi tələbələri təbii ki. MIT sizin ideyanız yaxşıdırsa, hər bir halda sizi qəbul edəmək istəyir. Yəni, yaxşı ideya, dünyada keçərli olan bir ideya, MIT qəbul insanlarına xoş gələcək bir ideya yazmaq, motivasiya yazmaq çox-çox önəmli faktordur bütün bu texniki işlərin yanında. Ona görə MIT sizə yaxşı ehtiyac bursu təqdim edir. Bundan dəyərləndirmək lazımdır, buna yaxşı hazırlaşmaq lazımdır. Yəni, bu 11-ci sinifin 1-ci yarısından sonra mən MIT-yə getməyə qərar verdim. İndi intensiv hazırlaşıb çatdıracaq, amma bu işlər real deyil. Siz MIT-yə getmək üçün, yəni MIT kimi universitetlərə getmək üçün 3 il, 2 il əvvəl plan qurmalısınız, 4 il əvvəl plan qurmalısınız. Yəni baxın, həmin vaxtı bacarıqlarınız nə yerdədir.
Yani biz ona çok güclü şekilde hazırlaşmalıyız. Bu mümkündür, çetin değil, sadece planlı ve zamanlı bir işti. Bunlara hazırlaştığınız müddətdə siz Amerika'da en təqayirli üniversitelerin birinde oxuma şansı kazanırsınız. Yani bu tek MIT olmayabilir, onunla bağlı 10, 15, 20 üniversite belə var. Sadece bunları oturup bu seviyede olduğundan sonra bunların her birini ayrı ayrı işleyebilirsiniz. Bugünlük bu kadar. Ümid edirəm MIT hakkında müəyyən belki de yanlış fikirleriniz var idi ki, mən SAT'dan 1600 toplamalıyam veya 2400 toplamalıyam köhnə sistemdə, TOEFL'dan 120'den 120 toplamalıyam. İnanın TOEFL'dan 100'den yukarı topluyorsunuzsa 120 ile 100 arasında, yani TOEFL'ın maksimum balı 120'dir. 120 ile 100 arasında hiçbir fark yoktur. O sizin İngilizcenizde bir değişikliği ifade edemiyor. Sadece bu, yani 3 sualla daha doğru cevap vermek, 3 sualla daha yanlış cevap vermek anlamına gelir. Bu sizde bir şey değişmeyecek. MIT de buna inanır. Yani siz TOEFL'dan 100 ile toplasanız, 120 ile toplasanız benim için en insansınız. Ben sizin bildiğinizi, bacarınızı, yaracılığınızı MIT'de okuyarken ne edebileceğinizi görmek istedim deyir. Ona göre ben sizden, yani bunu test ve standart test sistemiyle değil, ben sizi müsahibe edilerek görmek istedim. Ben sizin ideyanızı necə hayata keçirdiğinizi, bu ideyanın ne kadar praktik olduğunu görmek istedim. Yani MIT bu nöqtelere bakır. Ve bu nöqteleri yaxşı qura bilen insan, demek ki ideyasını yaxşı hayata keçirə bilen insandır. Ve bunu yaxşı ifade edebilen insan, demek ki ideyanı yaxşı insanlara tanılabilen insandır. Ve bu ideyanı hayata keçirebilen, ifade edebilen insan MIT'ye kabul olabilecek insandır. Yani MIT bu növ üniversitet kabul sisteminden istifade edilir. Onsuz üniversitelerin çoğu artık bu yöne gelirler. Yani artık standart testlerden biraz üniversiteler, özellikle top üniversiteler yoruldu. Yani bunun sahtekarlık tarafı olsun, insanların suistifade tarafı olsun, Arap ülkelerin çok pul verip çok bal alma tələbi olsun. Bunlar artık yoruldular için bir növ yani, manual qəbul sisteminə qərar verirlər və hər tələbənin, seçdikləri tələbəni müsahib edib ona göre dəyərləndirirlər. Hər üniversitenin öz sistemi başqadır, hər üniversitenin qəbul sistemi başqadır, ama siz o səviyyədə olduqdan sonra siz hər üniversitet qəbul edilmək istəyirik. Bunu Azərbaycandakı tələbələrdən də görə bilərsiniz, başqa ölkənin tələbələrindən də görə bilərsiniz ki, bacarıqlı insanı hər üniversitet istəyir. Siz də bacarıqlı olun, bacarıqlarınızı göstərin, MIT kimi bir çox üniversitədə təqaüdlü qəbul olun. Bugünlük bu qədər, sağ olun.